sizinlə bərabər müzakirə edərək danışmaq istəyirik. Günü müzakirə mövzusunu təqdim edəcəyik və bu barədə də fikirlərinizi öyrənmək istəyirik. Bizim sosial mediada hesablarımız var. Günədoğunun Facebook və Instagram səhifələri, qaynar xəttimiz 0-200-193-93 sizin üçün var. Nəyi müzakirə edək? Təkliflərinizi yazın, üzləşdiyiniz çətinlikləri, problemləri yazın. Tək ki, olmasın, amma varsa biz eşitməyə və eşitdirməyə hazırıq. Əvvəlcə günün tarixinə nəzər salacaq amma. Bu gün də günlərdən 18 dekabr adi bir gün xüsusi etmək əlimizdədirmi? Qismən. Bu günə qədər nələr yaşanıb, bunu bacaranlar olubmu? Bir yerdə baxaq. Əvvəl ondan başlayım ki, 18 dekabr Ümumdünya Mühacirlər günüdür. Həyatlarını dəyişmək istəyənlərin, nəyisə dəyişməyə cəhd edənlərin günü. Hər kəsdə uğurlu alınmır. Hətta faciəvi nəticələr daha çox olur. O da olur ki, getdikləri qapılar üzlərinə bağlanır. Məsələn, 1910-cu ildə Amerika Birləşmiş Ştatları Konqresi savadsız mühacirlərin ölkəyə gəlməsini qadağan edib. Ümidsizlərin ümidi olmaq istəməyən Amerika Birləşmiş Ştatlarının isə ümidləri doğrulub bu gün. 1903-cü ilin 18 dekabrında Panama kanalı daimi olaraq Amerika Birləşmiş Ştatlarının nəzarəti altına keçib. Panama kanalı dünyanın mühəndislik möcüzəsi sayılmaqla yanaşı, həm də ən bahalı kanaldır. Bölgənin iqtisadi inkişafında da müstəsna rolu olub ötən illər ərzində. Milyonlarla ton yük daşınıb, qısacası bu kanal hələ çox yük aparıb pul gətirəcək. Təkcə bu bölgədə yox, ümumiyyətlə dünyada beynəlxalq ticarətin genişləndirilməsi, iqtisadi yüksəlişə xidmət etmək və bir çox bu kimi öhdəlikləri çiyninə yük etmək məqsədi ilə beynəlxalq valyuta fondu yaradılıb. Tapın görüm nə vaxt? 18 dekabr 1946-cı ildə. Fondun idarə edici direktorlarının sayı 53-dür. Beynəlxalq valyuta fondunda ən çox səsə malik ölkələrdən birincisi Amerika Birləşmiş Ştatlarıdır. Amma elə bilməyin ki, Amerikalılar da güllük gülüstanlıq içində yaşayıb, uzun illər köləlikdən əziyyət çəkiblər. Bu kabusları isə 1865-ci ilin 18 dekabrında başa çatıb. Bugün daha bir kabusun kitabı da Böyük Britaniyada bağlanıb. 1969-cu ildən bu ölkədə ölüm hökmü ləğv edilib. Həyat davam edir. Ağ ya da qara. Rəngli olsa daha yaxşı olar əlbəttə. Bugün televiziyanın rəngə ruha qovuşduğu gündür. 1953-cü ildə bu şərəfə nail olub televiziya. Yoxsa indi bizi də ağ-qara izləyəcəkdiniz. Rəngdən də önəmli, maraqlı olmasıdır təbii ki. Məsələn, Steven Spielbergin Şindleyin siyahısı ya da Siravi Rayanı xilas etmək filmləri ağ-qara nümayiş olunsa belə, mən yenə sevə-sevə baxaram. 100-ə yaxın film çəkib. Rejissorun 1993-cü ildə çəkdiyi Yur dövrünün parkı filmi 1 milyard dollar qazanc gətirib. O dövr üçün bütün rekordları keçib və Hollywoodun ən gəlirli filmi elan edilib. Ümumiyyətlə, Spielbergin bir neçə filmi dünyanın ən gəlirli filmləri hesab edilir. Rejissorun mükafatları arasında 3 Oscar, 2 Qızıl Qlobus var. Son illərdə çəkdiyi Siravi Rayanın xilası filmi 5 Oscar alıb. İkinci Dünya Müharibəsinin dəhşətlərini göstərən Şindleyin siyahısı filmi isə 7 nominasiyada Oscara layiq görülüb. Filmi izləyəndə sanki o illəri canlı yaşayırsan. Tarix həm də filmlərdə yaşayır, amma o dövrün insanlarının yaşadıqları film deyildi. Hitleri də görüblər, Stalini də. Yosif Stalin 1879-cu ilin bugünü dünyaya gəlib. Milliyyətcə gürcü idi. Böyük Vətən müharibəsində ən çox istifadə olan ləqəbi də Stalin idi. Anlamı polad adam deməkdir. Stalinlə danışmağa bu veriliş yetməz. Uşaqlıq illəri, Leninlə dostluğu, Bayıl həbsxanası, liderlik illəri, İkinci Dünya müharibəsi say-say bitməz. Tarixin 100 ən çox öyrənilmiş şəxsiyyətlərindəndir, amma hələ də tarixçilərin öyrənə bilmədikləri müəmmalı məqamlar var barəsində. Ölümü kimi. Gerçəklər cansıxıcı olur bəzən. Yaxşı olar biz filmlə davam edək. Harada qalmışdıq? Boylu buxunlu, vidli fasonlu, yarlı yaraşıqlı. Tərifliyə-tərifliyə bitirə bilmədiyim kim olsun? Brad Pitt. Görünən kəndə nə bələdçi, deməyəndə də ürəyində qalır. Bir çox filmlərdə rol alan Pitt, Mr. və Mrs. Smith filmində gerçək sevgisini tapıb. Tərəf müqabili Angelina Jolie ilə evlənib. Dünyanın ən bəyənilən cütlüyü boşandı. Nigahlarından onlara qalan isə 6 uşaq oldu. Pitt onlardan 3-ünün bioloji atasıdır. Brad Pitt 1963-cü il təvəllüdlüdür. Canlandırdığı hər obrazla izləyicilərin qəlbində taxt quran Yuri Nikulinlə də danışacağım sizə. 1921-ci ilin bugünü dünyaya gəlib. Rus aktyor Araq çəkənlər, Körpə Barbos və Qeyri-adi qaçış, I əməliyyatı və Şurikin başqa maceraları, Qafqaz əsiri və ya Şurikin yeni maceraları filmindəki canlandırdığı axmaq rolu ilə geniş tamaşaçı kütləsi toplayıb. Dünyaca məşhur Cristiano Aguilera da bugün doğum gününü qeyd edənlərdəndir. Albomları sayəsində bir çox mükafatları alan Aguilera dünyanın ən zəngin xanımları siyahısındadır. Səsinə sədasına heyran olduğumuz Qulu Əsgərovun da adı var təqvimdə. Xanəndə, bəstəkar 1928-ci ilin 18 dekabrında. Oh,